Oyan, oyan. Hə, Simi, eşidirəm. Yatdığını düşündüm. Yox, Simi. Uşaqlığımı xatırlayırdım. Salam, dostlar. Xoş gördük sizi. Salamlar. Xoş gəldiniz. Sizin üçün çox darıxmışdım. Elə uşaqlığım üçün də. Deməli, bir gün uşaq vaxtı elə bu otaqda ailəmi bir-birinə qatmışdım. Hər tərəfi dağıtmışdım. Atamın sevimli kolbalarından birini də yerə salıb sındırdım. Qorxumdan qaçıb stolun altına girmişdim. Səni tapa bilmədilər? Əlbəttə ki, tapdılar. Tapmaqları bir yana, hələ məni küncədə qoydular. Sonra mənə yaxınlaşıb, hədiyə verib məni bağışladılar. Heç nə anlamadım. Dəcəlliyə görə hədiyə düşmür. Mən də elə fikirləşirdim. Amma həmin gün əlamətdar günü idi. Hansı gün? Elə həmin ilin bu günü. 1 iyun. Uşaqların müdafiəsi günü. Başa düşdüm. Hə, dostlar. Mən də dostlarımız üçün, kiçik dostlarımız üçün çoxlu hədiyələr almışam. Deməli, qəbzlər haradaydı? Tapdım. Hesablayım, görüm nə qədər xərcləmişəm. Uşaqlar çox sevinəcəklər. Simi, deməli, burada 17 manat birindədir, 50 manat birindədir. Görəsən, nə hədiyələridir? Simi, dayan da, hesabat işlər aparıram. Deməli, 13, 22, 8, 8 manat. Deməli, kalkulyatını hesablayım. Nə oldu, nə oldu? Heç nə, Simi. Qarışdırdım. Sakit dur da, görürsən ki, hesabat işlər aparıram. Axı, mən susurdum. Nə isə, Simi. Dostlar, Həmişə məndə sürətli hesablamada axsayıram. Elə olur ki, bu hesablayıcı ilə də işləyəndə rəqəmləri səhv salıram. Amma mən elə bir uşaq tanıyıram ki, o vaxtı ilə ən çətin riyazi hesablamaları anında yerinə yetirib və milyonlarla insanı şoka salmağa bacarıb. Uşaq? Hə, Simi, uşaq. Bəli, bəli. Dostlar, özü də bu uşaq bizim həmvətənimizdir. Vav! Vav, Simi. Məncə dostlarımız onu tanımaq istəyəcək. Yaxın əyləşin. Bir yerdə Ruslan Səfərovu tanıyacaq. Genetik bağlar, fitri istedad hər hansı bir elmi daha dərindən öyrənməyə kömək eləyir. Amma hesablayıcıdan sürətli formada çətin riyazi tapşırıqların həll edilməsi bir uşaq üçün möhtəşəm nəticədir. Bir neçə il öncə Qusarın ucqar kəndlərindən birində təhsil alan, o vaxtı 6 yaş olan Ruslan Səfərovun riyazi bilikləri ilə bağlı atasının YouTube kanalında paylaşdığı video onun həyatını tamamilə dəyişdi. Bu uşaq, yaşıdlarından fərqli olaraq, təxminən 6 il daha qabaqdaydı. Saniyələr içində kökaltı misalları, tənlikləri həll edirdi. Bundan sonra Ruslanın ulduzu Rusiya, o cümlədən də Ukraynada parlamağa başladı. O, Rusiya bir telekanalında yayınlanan Udviltinin Ludi şosuna qatıldı. Tamaşaçılar onun istedadı qarşısında mat qalmışdılar.
Ruslan cəmi 3 yaş olanda toplama və çıxmanı öyrənməyə başlayıb. Bu yolda ona atası kömək eləyib. O 4 yaş olanda bölmə, daha mürəkkəb misal və məsələləri, tənlikləri, kökaltı misalları, faizləri, 5 yaşında isə artıq kuba yüksətmə, kökaltı tənlikləri həll eləyirdi. Ruslana riyazi üsulları atası ilə yanaşı babası da öyrədi. O 2021-ci ildə Singapurda keçirilən SASMO yarışında bir qızıl, 2022-ci ildə isə iki qızıl medala layiq görülüb. Hazırda yuxarı sinflərə aid, hətta institut səviyyəsində bəzi məsələləri həll edən Ruslan maraq dairəsini daha da genişləndirib. O kimya, proqramlaşdırma ilə də yaxından maraqlanır. Gələcək hədəfi isə proqramçı olmaqdır. Ruslan 2020-ci ildə yeniyetmələrin beynəlxalq elm olimpiadasına qatılaraq həm gümüş medal, həm də ən gənc iştirakçı kimi sertifikata layiq görülüb. Məncə, onun bacarıqlarını mənim süni intellektimə inteqrasiya etmək lazımdır. Hə, Simi, mütləq gələcəyinə fikirləşərəm. Ura, ura, ura. Dostlar, deməli, bu bullying, qısnama çox geniş yayılıb. Hətta zorakılığın nə qədər pis olduğunu biz insanlar hamımız bilirik. Elədir. Zorakılıq, qısnama çox pis nəticələrə gətirib çıxarda bilər. Hə, Simi, elə sözümü də ona gətirəcəkdim. Deməli, bu qısnamaya ən çox da qızlar məruz qalır. Amma bir misalı da unutmaq olmaz. Aslanın erkəyi dişisi olmaz. Heç nə anlamadım, anlamadım. İndi anlayarsan. Yaz, axtar. Etnika, saat bakas. Dərhal axtarıram. Axtarış. Evnika sad vakas. Buki. Buki. Bir qızcığazdır. Amma əsil döyüşçüdür. O sıxışdıranlar var, ha. Onun qarşısına çıxsa, yəqin ki, onlar üçün heç də yaxşı olmaz. Özü də, bu qız dünyada ən sürətli yumruq atma rekorduna sahibdir. Dostlar, yaxın əyləşin. Simi indi sizə ətraflı məlumat verəcək. Məmnuniyyətlə. Boks deyiləndə hansı şəxsiyyətləri təsəvvür edirsiniz? Çox güman ki, Məhəmməd Əli, Mike Tyson, Anna Boy, Layla Ali, Ronda Rousey və s. Ancaq bu möhtəşəm adlarla yanaşı 10 yaşlı bir qızın da xatırlandığını təsəvvür edə bilirsinizmi? Qazaxıstandan olan Sadvakaslar ailəsindən bilərlik atlar. Ən gənc boksçu Evnika Sadvakasla tanış olur. Cəmi 10 yaşında heyrətamiz boks bacarığına görə dünyada kifayət qədər sürətlə tanınmağa başladı. Ən inanılmaz isə odur ki, bacarıqları hər dəfə daha da yaxşılaşır və onu ən parlaq boks ulduzlarından birinə çevirir. Əslində, o cəmi 5 yaşında olarkən dəqiqədə 100 yumruq atması videosu yayılanda dünya miqyasında sensasiya çevrilmişdi. 5 il sonra onun istedadı hər kəsi daha da heyrətləndirdi və sürəti pikətdə çatdı. 30 saniyə ərzində 300-dən çox yumruq atmağı bacaran qız rekorda sahib çıxdı. Bu, sadəcə onun deyil,
istənilən yaşlı olan fokusçu üçün şok edici dərəcədə sürətlidir. Hələ bu harasıdır. O yalın əli ilə ağac gövdəsini parçalayacaq qədər güclü zərbələrə malikdir. Evnika 3 yaşından etibarən atası Rüstəm Sazvakasın məşqçiliyində boksa başlayır. Alevlilərinin hamısının idmançı olması qızcığazın əsl idmançı intizamı ilə böyüməsinə səbəb olur. O, bütün zamanların ən müstəsna boks möcüzələrindən biri hesab olunur və tanınmış boksçuların hər biri onu özlərindən yaxşı hesab edirlər. Digər bir maraqlı məqam isə Evnikanın öz yaş qrupu ilə idman yarışlarına çıxması qeyri-rəsmi qadağan edilir. Yumruq simulyatorları onun zərbələrinin kifayət qədər ağır olduğunu qeyd alır. İdman ekspertləri onu yaxın bir neçə ildə boks dünyasının öndə gələn siması olacağına şübhə etmirlər. Məncə, öz yoldaşlarına qarşı köbudluq eləyənlər artıq zorakılığın necə pis şey olduğunu anladılar. Ona görə də ən yaxşısı mehriban olmaqdır. Yaşasın dostluq, yaşasın mehribanlıq. Kim bu qızcığazın? O, ağaca indirdiyi zərbələri görsə, istər-istəməz mehriban olmaq istəyəcək. İdman sağlamlıqdır deyiminin əyani sübutu. Həsimi, dostlar, gəlin bugün bir razılaşma eləyək. Deməli, heç vaxt bir-birimizi incitməyəcəyik. Dərslərimizi yaxşı oxuyacaq. Ən əsası isə idmanla məşğul olacaq. Razılaşdıq. Mən razı. Məncə dostlar da razı. Əlasimi, maestro, uşaqların şərəfinə bir musiqi. Simi, səndən heç vaxt yaxşı DJ olmayacaq. Bu funksiya məndə yenidir. Təkmilləşəcəyimə inanıram. Yaxşı, Simi, yaxşı. Dostlar, deməli, Simidən qat-qat yaxşı bir DJ tapmışam. O, 4 yaşında artıq çox məşhur bir DJ olmağı bacarmışdı. 4 yaş DJ bu 100% zarafatdır. Simi, yaz, axtar. DJ Archie və ya Archie Norbury. Ay, aman, bu ki realdır. Hə, Simi, ona görə də dostlarımızı intizarda qoyma. DJ Archie kimi tanınan Archie Norbert Essex-dəki River Tots festivalında 4 yaş 130 günündə ən gənc klub DJ adına sahib olaraq rekordu vurdu. Bu az yaşlı DJ mini musiqi sensasiyası olaraq tanınır və dünyanın artıq xeyli gecə klublarında səhnə alaraq çıxış edir. O, hətta Böyük Britaniyanın məşhur musiqi festivallarında iştirakı ilə yanaşı artıq efirlərdə də görünməyə macal tapır. DJ Archie hətta ən gənc klub DJ kimi Guinness-in rekordlar kitabına düşmək üçün millərlə tamaşaçı qarşısında bir saat ərzində heç bir yardım almadan nəzarətsiz bir musiqi albumunu tamaşaçılara ifa etməyin öhdəsindən çox yaxşı gəlir. On the mic, I come down the raving tonight. I buy it upon the mic. I come on with the original, original. I buy it upon the mic. I come down the raving tonight. DJ Archie right now, work up a vibe. Mr. Nietzsche at the mic. O vaxta qədər ən azı 20 nəfər özünü sınamaq və rekordu rəsmiləşdirmək, öz istedadını göstərməyə çalışsa da bunu bacarmayan. Archie özündən əvvəlki rekordcunu düz 168 gün qabaqlaya bilib. Archie Birləşmiş Ərəb Əmirliyində anadan olub, lakin istedadı Hong Kongda üzə çıxıb. Atası 2 yaşlı Archie'nin istedadını kəşf etdikdə əvvəlcə bunun təsadüf olduğunu zənn edib. Sonra isə bu bacarığı dünya ilə bölüşməyə qərar alıb. DJ Archie'nin heç bir festivalı boş keçmir. Hemşirdəki Boom Tower və Hong Kongdakı Clock & Flag festivallarında çıxış etməsi ilə daha da populyarlaşır. Onun artıq bir neçə dueti belə var.
Arç öz bacarıqlarını inkişaf etdirməkdən həzz alır və həmişə Digi atasından yeni fəndlər öyrənir. Artıq Instagram səhifəsində 100 minə yaxın izləyicisi var. Bu mənada da o ilk sıradadır. Jurnalistlərin Digi Arçiyə verdiyi sualı isə o belə cavab verir. Ən çox sevdiyi mahnılardır. Bugün o əsl fenomendir. Görəsən 5 yaşımda mən nə edirdim? Uf, yenə olmadı. Nəsə, başqa şey fikirləşməliyəm. Xatırladım. 100% mən həmin vaxtlarda təyyarənin necə çalışdığını araşdırırdım. Təyyarə? Hə, Simi, özü də qırıcı təyyarə. Yoxsa nədir, inanmırsan? İnandım, inandım. Elə bildim ki, deyəcəksən, inanmıram. Dostlar, siz Simiyə fikir verməyin. Oynamağı kim sevmir ki? Mən uzaq məsafəli səs sensorlarımla nə dediyini eşidirəm. Simi, deyirdim ki, oynamağı hamı sevirik. Yəni, bütün uşaqlar. Məsələn, əvvəl açıq hava oyunları aktual idisə, indi telefon, oyun konsolları daha dəbə düşüb. Anladım, anladım. Dostlar, təsəvvür edin ki, oyunu oynuyorsunuz və bir maraq sizi daha dərinə çəkir və birdən ayılırsınız ki, sizin 12 yaşınız var və artıq bir oyuna sahibsiz və milyonlarla uşaq sizin oyunu sevərək oynuyor. Mən bilirəm, mən bilirəm. Dostlar, sizə desəm ki, 12 yaşında bir uşaq artıq milyonçudur. İnanarsınız. O kimdir? Gəlin, bu Jordan Casey-ni birlikdə tanıyaq. Bəlkə o sizə ilham verdi. Jordan Casey kompüter oyunları oynamağı çox sevirdi. Amma bunu ağıllı şəkildə eləyirdi. 9 yaşında o, sevimli oyunlarını necə işlədiyini anlamaq istədi və proqramlaşdırmaya marağı yarandı. İş o yerə çatdı ki, 10 yaşında 3 dildə proqramlaşdırmanı bacardı və 12 yaşında iTunes-in əsl bestsellerini, Alan Ball və Humans oyununu yaratdı. Jordan bununla da dayanmadı və Casey James şirkətini qurdu. Green Boy Touch və Save the Day adlı daha iki məşhur işini ortaya qoydu. Save the Day xüsusilə Braziliyalı uşaqlar tərəfindən bəyənildi və Braziliyada hətta Milli Uşaqların Müdafiəsi gününün rəsmi oyunu oldu. Beləliklə, Jordan zarafat eləyərək və oynayaraq 15 yaşında kiçik dünyanın ən zəngin adamlarının onluğuna girdi. Qısa zamanda isə ilk pilləyə yetişdi. Bu qədər işi nə vaxt gördüyün sualına cavabında isə o deyib ki, valideynlərim mənim sadəcə oyun oynadığımı düşünürdülər. Şübhə çəkməmək üçün dərslərimi mütəmadi hazırlayaraq geri qalmırdım. Onun Evantis adında üçüncü şirkəti də var. Mütəmadi olaraq o, dünyanın dörd bir yanında təşkil olunan konferanslara qatılır və aralarında LinkedIn, Amazon, PayPal kimi saytların SEO-larının da olduğu dinləyicilərlə gənc bir CEO olaraq öyrəndiklərini və təcrübələrini bölüşür. Casey qəhrəmanları Apple-ın qurucuları Steve Jobs, Steve Wozniak və Minecraft fenomeninin yaradıcısı Marcus Persson-dur. Deyir ki, ən yaxşı ideyaları nənəsinin evinin həyətində top oynayarkən ağlına gəlib. Dostlar, məncə bu
hamımız üçün stimul olacaq. Çünki bizim Jordandan zəif tərəfimiz yoxdur. Sadəcə biraz tənbəlik və elektron vasitələrə daha çox səmərəsiz vaxt ayırırıq. Səmərəsiz fəaliyyətlər vaxt itkisidir və inkişafın qarşısında əngəldir. Simi, sən də günü gündən inkişaf edirsən, əhsən sənə. Düz dedin, daima irəli, irəli, irəli. Bəli, irəli. Hə, dostlar, vaxtdır. Ona görə də yeni məlumatların axtarışına çıxmalıyıq. Vaxtdır, vaxtdır, təəssüf. Hələlik demək məcburiyyətindəyik. Amma cəmi bir həftəlik. Ona görə də siz də az oyun oynayın və çoxlu araşdırmalar eləyin. Şübhəsiz, 100% gələn həftə eyni vaxtda bizi izləməyi unutmayın. Hələlik! Hələlik, dostlar!